Bugün saat 8-dən başlayan prezident seçkiləri başa çatdı. Səhərdən başlayan seçki prosesi bütün məntəqələrdə seçici fəallığı ilə müşahidə olundu. Seçkini yerli və beynəlxalq müşahidəçilər müşahidə etdi. Ümid televiziyası da seçki məntəqələrində çəkilişlər apardı. Sayılı seçki məntəqəsindəsiniz və gördüyünüz kimi seçici fəallığı çox yüksək səviyyədədir. Hal-hazırda da gördüyünüz kimi seçicilərimiz gəlir. Videosunun bir jurnalist olaraq biz öz səsimizi istəyirdik. Prezidentimizə biz seçimimizi etdik. İlhamla irəli. Bizim gələcəyimiz İlham Əliyevin əlindədir. Dairəsi 14 saylı seçki dairəsi 23 seçki məntəqəsi 23 saylı seçki məntəqəsi Hövsan Sütçülü Sabğusu. Artıq demək olar ki, xalqımız gözəl, çox gözəl səs veribdir. Prezident seçkisi üzrə biz çox sevinirik və bu hala çox şadıq. Çox gəlib yoxlayıblar xarici ölkələrdən. Xalqın nə cür səs verməyini onlar özləri şahid oldular və bizi təbrik edib getdilər. Çox sağ olun. Tamam, bir tərəfəm, heç bir siyasi partiyanın üzvü deyiləm. Öz təşəbbüsümlə bugün müşahidəçi kimi bu seçkidə iştirak edirəm. Məntəqə açılan vaxtdan seçkiləri səhər tezdən, yəni burada müşahidə edirəm. Deməli, bugünə qədər çox seçkilərdə olmuşam. Ümumiyyətcə, burada həmişə insanların seçkidə fəallığı ilə seçilən bir ərazidir. Yəni, insanlar seçkidə olan o məsuliyyətlərini hiss edirlər və çalışırlar ki, seçicilər fəal iştirak eləsinlər. Bu da çox sevindirici haldır, çünki hər bir əslində vətəndaşın borcudur ki, öz bu vəzifəsini yerinə yetirsin. Və müşahidə etdiyim müddət ərzində hər hansı bir qanun pozuntusu, negativ halla rastlaşmamışam. Yəni, bir narazılığım yoxdur. Təşəkkür edirəm. Tərəfində müşahidəçi qismində burada iştirak edirəm. Sevimizlə bu seçkiyə gəliblər və işlədim bu müddətdə heç bir negativ hal olmayıbdır. Xarici müşahidəçilər də burada iştirak edirlər və çox gözəl təsiratla getdilər burada. Azərbaycanın gələcəyinə səs verdik və əhalinin fəal iştirak etdiyini şahid olduq. Qeyd edək ki, MTV-nin rəhbər və kollektivi də səsvermədə iştirak edərək Azərbaycanın ilhamlı gələcəyinə səs verdi. Bu kollektivin arasında Xəbər Al Saitin rəhbəri İsmail Xələfli də yer alırdı. Mən səsimi verdim. İlhamlı yolla, uğurlu gələcəyə böyük addımlarla. Biz Azərbaycanın gələcəyinə səs verdik. Azərbaycanın gələcəyinin təminatına səs verdik. Azərbaycanın gələcəyi həmin əllərdədir. Xalq bu seçkidə öz səsini layiqli namizədinə verdi. Yüksək səs çoxluğu ilə İlham Əliyev cənabları növbəti dəfə Azərbaycan Respublikasının prezidenti seçildi. Kollektivimiz adından Azərbaycan xalqını və növbəti dəfə prezident seçilən İlham Əliyev cənablarını təbrik edirik. Bugün seçki məntəqəsinə gəldik, səsimizdə iştirak elədik. Bir daha qeyd edirik, Azərbaycanın gələcəyi əmələrdədir. Seçimimiz bəllidir. Biz bunu seçkidən qabaq təşkilat kampaniyasında bildirmişik. Azərbaycanın gələcək təminatçısına səsimizi verdik. Mirsmail müəllim, siz bugün səs verməkdə iştirak etdiniz. Zəhmət olmasa təəssüratlarınızı bizim televiziyamızdan da bölüşərdiniz. Bu günlərim seçki məntəqələrində səs vermələr çox yüksək səviyyədə keçdi. Həqiqətən də bir azərbaycanlı kimi, bir jurnalist kimi bizə də qürur verdi. Çünki mən səs verdiyim məntəqədə, Sabunçu rayonunda çox insanların axımın, kütləvi şəkildə axımın gördüm ora. Həqiqətən də, yəni çox adam da öz səsini açıq şəkildə, yəni qorxmadan, çəkinmədən də kənarda da bildirirdilər ki, bizim seçimimiz İlham Əliyevdir. Təbii ki, bu belə də olmalıdır. Bizim namizədimiz, real namizədimiz cənab prezidentimiz İlham Əliyevdir. Və İlham Əliyevə səs verməklə, İlham Əliyevə etimad göstərməklə biz öz gələcəyimizin təminatını veririk. İnşallah Allahın köməkliyi ilə yəqin ki, səs vermələr yekunlaşandan sonra biz Azərbaycan xalqı İlham Əliyev ilə birlikdə öz qələbəsini, öz bayramını qeyd eləyəcək. Çox gözəl bir haldır ki, siz də bugün səs vermədə iştirak etdiniz. Zəhmət olmasa təəssüratlarınızı bizimlə də bölüşərdiniz. Biz sevinirik ki, bugün bütün dünyada yaşayan azərbaycanlılar necə ki səs verirlərsə,
biz də Azərbaycan vətəndaşı olaraq öz prezidentimizə səs verməyi özümüzə layiq bildik və bizim yeganə prezidentimiz İlham Əliyev cənablarına səs verməyə gəldik, onu dəstəkləyirik. Mən səsimi verdim ilhamlı yolla, uğurlu gələcəyə doğru, inadlı addımlarla. Fərdə Nizami qızı, Müqabil Hüseynov, xüsusi olaraq Ümid Televiziyası üçün.